Toyota şirkəti Camry modelinin idman versiyasını nümayiş edirib. Avtomobil Amerikanın seriyalı NASCAR yarışına çıxış edəcək. Sedan 5,9 litrlik V8 benzin motorla komplektləşdirilib. Onun at gücü 725-ə bərabərdir. Arxa ötürücülü modelin motoru 4 pilləli sürət qutusu ilə birləşir. Yeni maşında Toyota Racing Development-dən olan mütəxəssislər, eləcə də Kelty Design Research dizaynerləri məşğul olublar. Sedanın yarışlarda debütü 18 fevralda baş tutmalıdır. Toyota Camry-nin ictimai yollar üçün olan versiyası da sərgilənib. 4 qapılı üçün 8 diapazonlu avtomatik sürət qutusu ilə vəhdət təşkil edən 2 benzin motor və hibridli aqregat təklif olunur. LG şirkəti naqilsiz Levitating Portable Speaker adlı səs gücləndirici təqdim edib. Qurğu elektromaqnitlər hesabına baza stansiyası üzərində havada asılı qalır. Səs gücləndirici orta tezlikli tonları qruplaşdıran, yüksək tonları isə aydınlaşdıran Dual Passive Radiator texnologiyasını dəstəkləyir. Baslara subwoofer rolunu oynayan baza stansiyası cavab verdi. O, enerjinin təmin olunmasına xidmət edir. Levitasiyalı səs gücləndirici ehtiyat enerjini işlətdikdən sonra yüngül şəkildə bazaya enir və səsləndirməni kəsmədən enerji yığmağa başlayır. Levitating Portable Speaker səs gücləndiricisinin buraxılma tarixi və qiyməti açıqlanmır. Honda Odyssey Şimali Amerikada ən populyar minivanlərdən sayılır. Belə də Detroitda onun 5-ci nəsil modelinin təqdim olunmasında təəccüblü heç nə yoxdur. Yeni minivan bir çox yenilikləri ilə öyünə bilər. Honda Odyssey bir sıra tanış elementlərlə yanaşı, orijinal pəncərə 6 mailliyi ilə də diqqət çəkir. Model 8 yerini qoruyub saxlayıb, ancaq orta cərgədə indi Magic Slide sistemi quraşdırılıb ki, onun da sayəsində 3 oturacağın yerini dəyişdirmək mümkündür. Bəs 2-ci və 3-cü cərgələrdə nə baş verir? Sürücü hazırda yuxarıda bərkidilmiş kameralarla 8 dünlük monitorda arxa sərnişləri izləyə, hətta onlarla ünsiyyət qura bilər. Sərnişinlərin özləri üçün isə kabin kontrol funksiyası peyda olub. Bununla onlar avtomobilin bəzi funksiyaları, o cümlədən kondisionerdən istifadə edəcəklər. Sərnişinlərin əyləncəsi üçün 10,2 düymlük monitor da var ki, onunla həmçinin naviqasiya sistemini də izləmək olar. Güc sisteminə gəldikdə burada cəmi bir motor var. 280 at güclü 3,5 litrlik iVTEC sistemli V6 mühərriki. O ya 9 ya da 10 pilləli avtomatik sürət qutusu ilə aqregatlaşdırılır. We'll be right back.